Hazırda Xaçmaz şəhərindəki Şəhidlər Xiyabandayıq. Mən də sizə Şəhidlər Xiyabanını nümayiş elətdirəcəm. Bugün yanvar ayının 20-sidir və Xaçmaz rayon sakini də var. 20 yanvar hadisələrində şəhid olan. Bax, Zahid Abdullayev. Xaçmaz rayonunun Uzunoba kəndindəndir. Yanvar hadisələri zamanı öz iş yoldaşlarıyla meydanda mübarizə aparanlardan olub və evə qayıtmayıb, səhər onu öyrəniblər ki, şəhid olub, başından güllə ilə vurulub. Xaçmaz rayonunun 20 yanvar şəhidi. Allah rəhmət eləsin. Ümumiyyətlə, indi mən sizə Şəhidlər Xiyabanını nümayiş etdirmək istəyirəm. Xaçmaz rayonu Şəhidlər Xiyabanında, buradakı şəhidi Şəhidlər Xiyabanında 250-yə yaxın, səhv eləmirəmsə, şəhidin xatirə lövhəsi var. Xaçmazın 160 min əhalisi var. Hətta indi 180 minə yaxın və 250-yə yaxın şəhid verib. Bu isə Azərbaycan milli qəhrəmanı, Xaçmazdan olan milli qəhrəmanı Yavər Şahbazovun büstüdür. Yavər Şahbazov 95-ci il mart hadisələri zamanı dövlət çevrilişinin qarşısını alarkən şəhid olub və ona Azərbaycan milli qəhrəman adı verilib. İndi mən virtual olaraq siz Şəhidlər Xiyabanına ekskursiya eləmək imkanı yaradıram. Allah hamısına rəhmət eləsin. Müharibə dövründə ayrılıqda Xaçmaz o vaxt dəvəçi adlanırdı. Şabran rayonu Xaçmaz dəvəçi batalyonu mövcud olub və torpaqlarımızın azadlığı uğrunda Xaçmazlı oğullarımız onlarla hamısı cavan oğlanlardı. Əfqan Yahyayevdir. Bunun haqqında məlumatım var. Xaçmaz rayonu Çiləgir kəndindəndir. Kurapatkina kəndi uğrunda gedən döyüşlərdə şəhid olub. Və həmin ərazidə onun üçün xatirə lövhəsi qoyulub. Ayın 20-si də ona əlaqədar xatirə bu lövhələri, şəkillərin əks olunduğu lövhələri yenicə siliblər hamısını. Ona görə yaş olduğu üçün mərmər üzərində şəkillər bir o qədər də yaxşı görünmür. Gün ortaya can burada böyük bir izdiham yaşanırdı. Minlərlə rayon sakini şəhidlərimizi ziyarət eləməyə gəlmişdi. Mən artıq bir neçə dəqiqədir dövrə vururam, amma
Hələ ki Şəhidlər xiyabanının yarı hissəsində dolaşmışam. Bayaq da qeyd elədiyim kimi 250-yə yaxın Xaçmaz rayonu şəhid verib ümumilikdə 90-cı ildən indiyə kimi. Son aprel döyüşlərində də Xaçmazlılar şücaət göstəriblər. Bax, indi bunlar yeni lövhələrdir, burada qoyulan xatirə lövhələri. Yüzbəyov Əmrə Haydinoğlu, Qayıbəyov Elvin Sədrəddinoğlu, Mirzəyev Elvin Azadxanoğlu aprel döyüşlərində şəhid oldular. Allah rəhmət eləsin. Gördüyünüz gibi Şəhidlər Xiyabanı tam bir dövrə vurduq. Yekunu. Bax, burada isə bu bədnam qonşularımıza köməyə gedən vaxtı dünyasını dəyişən həm vətənlərimizin xatirə lövhəsidir. Həmin vaxt Xaçmaz Quba regionundan çox sayda insan, yəni Ermənistanda baş verən zəlzələ ilə əlaqədar köməyə gedəndə xəyanətkar ermənilər o